Salam hörmətli izləyicilər, təzə bazar canımsı sizlər üçün bu videoda itlərin, quşların qiymətlərini soruşacaq. Hamısı eyni videoda olacaq. Sizlər də bizlərə dəstək üçün videonu bəyənərək dəstək ola bilərsiniz. Yəni itlərin, quşların qiymətini soruşmuşuq bir videoda. Videonu sona qədər izləyin. Fikirlərinizi də şərh bölməsində bildirin. Hal-hazırda gördüyünüz tutuquşlar da satılır. İstəyənlər əlaqə saxlasınlar, bütün rayonlara da göndərə bilirik, qəfəs qarşıqda göndərə bilirik. Açıqlama bölməsində bizim ikinci kanalımız olacaq, Mübariz Emin TV. Sizlər də ora girib abunə ola bilərsiniz, bizə də dəstək ola bilərsiniz. Əgər kanalımızda bir problem olsa, digər kanalımıza keçid edəcəyik. Keçirik sizlər üçün qiymətləri soracaq. Salam Kamil, nətərsən? Kamil pitbulları gətirib deyil satacaq. Kamil, bu erkək bala neçəyədir bu qardaş? 450 manata. Kamilin nömrəsi vardı məndə. İstəyənlər əlaqə saxlasından nömrəsini də verə bilərlər. O digər balalar satıldı da. Bu da birinci doğulan baladır özümüz. Birinci doğulan baladır. Anası da buradadır, göstərirəm. Atası da bizdədir. Atası da Kamillədir, anası da pitbuldu. Bir də yaxından göstərək. Bu neçə aylıqdır dedin? 2 ay 15. İynəsiz adı olubdur. Bəli, bəli. İynəsiz adı olubdur. Sənəti də var, pasportu da var, belə deyək. Sənəti də olur. Sağ ol Kamil. Sağ ol. Şunları. Bayaq keçmirək ki. 15 manata dekorativ topşanlar. Nə gedir bundan? Karliklər. Karliklər 15 manata. Balacadılar ha. Bu böyüklər neçədir? Onlar biraz böyük. Yeyinir. Bunlar da onların tayıdır, baladır. Böyüklər biraz. Onlar 10 manata. 10 manata. Onlar böyük, o böyüklər 15 manata. 15 manata. Bu videoda tutuquşlar, itlər, hamısı. Karliklər 10 manata dedin də onlar da. Ya, onlar 15-ə də. 15 manata. 10 manata bunlar. 10 manata bu birsilərdir. Onlar da 15 manata. Onlar da 15 manata. Burada da vardı. 8 manata. 8 manata. Bu nədir? Sallaq qulaqdır bu. Sallaq qulaq 25 manat. 25 manata. Bu da qısa qulaq karlikdir 25 manat. 25. Bu karyallalar neçəyədir? Karyallalar 80 manat. 80 manat. Kütü 80 manatdır. Bu, bunlar da akvaryum üçün. Yəni akvaryum içərisinə olan belə deyək dekorativ şeylərdir da. Bunlar nədən gözəllik yanadı akvaryum içərisinə? Gözəllik. Ha, yəni bunun içərisinə girib kürzət qoya bilər də. Məsələn, bunları da azada qoya bilər. Keramikadır. Sağ ol, var ol qardaşım. Ha, bunlar neçədir belə? Neçə? 250. 250 manat. Nə gedir bunların cinsi? Şotland. Şotland? Şotland belə göstərim sizə. Şotland. Qulaqları zadı qeyri-adi olur bundan, balaca olur belə deyək də. Bir dənəsi 200 manatdır da. 50. Neçə? 250. 250. Sağ ol. Salam əleyküm. Pudillər. O nədir bəs? O bu. Bu da pudildir. Neçə deyirsiz bunların bir dənəsi? Bu 1200 manat. 1200 manat. Bu büslər neçədir? Onlar 400-500. Rənginə görə bunun qiyməti belə bahadır. Bu 5 aylıqdır, bunlar 2,5. 2,5 da. Qiymət bahamına, onun bir də deyəcəyiz qiyməti. 2500-dür, mən onunla ucuzsa, 1200-dür. 1200, bu qaralar neçədir? Bu 300-400. 300-400. Sağ olun, var olun. Qəşək, təmiz itlərdir. Təzə bazarda olur. Gəlib əldə eləyə bilərsiniz, sağ olun. Doge Argentina. Qəşək. 9 aylıq, aha. Erkək. 600 manatlı qiymətidir. Qəşək tamam. Qardaşın nömrəsi olacaq. Mən də bir həftə ərzində olacaq. Çünki nömrəni videoya yazırıq. Sonra gələn həftə digər bazarı çəkəndə məcbur videoları silirik. İstəyənlər mənə yazarlar, qardaşın nömrəsini verəcəm. Qardaşın nömrəsini götürdük, yəni bu cür nə iti istəyənlər əlaqə saxlasınlar. Qiyməti bir də deyəydin? 600 manata. Yəni şəraitsizliyə görə olur. Yəni şərait, yəni baxa bilmir də, belə deyək də, yəni baxmaq çətindir deyə o qiymətə verir. 600 manata. Nədir bunlar belə? Şpins. Nə şpins? Pomeranski. Pomeranski şpins. Neçədir bunlar belə? Balacadılar ey. 2 aylıqdılar. Bunlar 1000 manatdır. 1000 manat. Bu 1500 manat. Ağ olan 1500 manat.
Yok hiç kim alır? Avalan 1500 man. 1500 man. Sen bokta işte ondan kaşak pul kazanasın. Sen öyle. Gizlenir. Gizlenir ha. Sağ olun, çok sağ olun. Bu aşağıda açın içi hadi. Aşağıda 500 manata 2 aylık val kadar. 2 aylık val kadar 500 manata. Öncə almadım məndən ha. Keçək də amma. Keçək gözəl. Nədir bunlar qardaş? Alabaylar. Alabaylar. Neçədir bunlar? 400 manata. 400 manata. Özü idilər. 400 manata. Anası gətirdim mən. Erkəkdir ikisi də ya. 4-ü də. 4-ü də erkək. Ha burada da vardı. Neçə aylıqdır dedim bunlar? Noyabrın 27-ci doğdu. 2 aylıq. 2 aylıq deyək təxmini. 2 aylıqdır. Bunu da çəkək. Bu nədir belə? Toy terier. Nədir? Toy terier. Toy terier. Toy terier. Neçədir bu belə? 200 manatadır bu da. Sağ ol qardaş, çox sağ ol. Bu alabaylan nömrəsi məndə olacaq, qardaşın nömrəsi. Qardaşın nömrəsi məndə olacaq. Diyərsiz nömrəsini verərəm sizlərə. Patronun yanında zabratda olun. Qardaşın nömrəsi vardı məndə, zabratda olur özü də. Avpetrolun yanında. Bu da Kamil qardaşı da bilirsiniz. Yəni mən bunu canlı yolda gedəndə də görmüşəm. Kamilin nömrəsi var məndə, arxadaşı balanı satır. Yəni bu belə gözəl bir mənzərədir, onu göstərmək istədim sizlərə. Əla. Kamil bu dişi konkret da öyrənibdə ki, nə vaxtı gedir gəlir belə? Bugün sabahı deyə özüm sürəcəm. Açarı verəcəm, özü yem fırlanacaq. Sağ ol Kamil. Kamil belə yolda saxlayıb eləmirlər. Qayıcad nəsə... Səbir eləkəri saxlayıb, cərmə yazdır. Dəsək, iki qaç qaçanını. Sağ ol, sağ ol. Mates nə? Balonka. Mates balonka. Neçədir bu belə? 700 manata. 700, erkək dedişidir bu. Erkək. Sağ ol, qardaş. Xaski. Neçədir bu? Malamutdur, 250. Malamutdur, bu xaskidir? Xaski malamutdur. Qarışığı da, belə deyək. 200 manat? 250. 250 manat. Erkək dedişi? Erkək. Erkəkdir. Xaski. Neçədir bu? 100 manat edirəm. 100 manat. Erkək dedişi? Dişidir. Dişidir. Neçə aylıqdır? 1 yaşı var. 1 yaşı var. Təzə olur. Bazar olsun olur. Sağ ol. Akita. Da bu Amerikanski Akita. Qəşək, gözəldir. Daha neçədir bunlar? 900 manata. Erkək dedişidir? Erkək. Burada da bir dənə vardı. Bu neçədir da? Dişidir. Hə, bu ondan da gözəldir. 600 manata bu. Sağ ol da. 600 manata. Nemeski, Şpisli, 6, erkək dişi fərqi vardır. 600 manata bir dənəsə. Yəni həftənin bütün günləri də burada olurlar da. Həftənin bütün günləri də burada olurlar. Da bunlar haqqında məlumat versən bizə bülbüllər. Erkəkdir. Aha, erkək. 60 manat. 60 manat. Bu birisi? Erkəkdir 70 manat. 70 manat. Erkəkdir 4 aylıq 40 manat. 40 manata. 4 aylıq erkək 40 manat. Hamısı da bir az eşit edilir. 35-40 günlük 30 manat. 30 manatdan. 2 yaşında erkəkdir 50 manat. 50 manatdan. Aa, girin YouTube-a baxıram, görürəm ha. Elə bilim biz. Neçədir bunlar da? Tutuquşular. Karellalar hazırdır bunlardan. Hazır olan karellalardır. Neçə deyirsən qardaş bir dənəsi? 45-50 arası. 45-50 manat arası. Bazar olsun hadi. Burada da tutulmuşlar üçün belə yana qəfəslər, yem qablar, zədlər vardı. Yemlər var. Ağaçları var burada. Tutuquşlar üçün. Bu qədər video baxaraq, bəyənərək dəstək ola bilərsiniz. Bugünlük də bu qədər.